Məişət tullantılarının özbaşına yandırılması ətraf mühitə bərpa olunmaz zərər vurur. Ekoloqların gəldiyi qənaiyyətə görə tullantıların yanması nəticəsində havaya buraxılan zərərli maddələr insan orqanizmi üçün siqaret tüstüsündən 350 dəfə çox ziyandır. Plastik, rezin, salafan və s. sintetik məhsulların yanması ilə havaya 70-dən çox müxtəlif kimyəvi maddə buraxılır. Paradoksal səslənsə də tullantıların yanması fəlakətlə yanaşı xilas edici funksiyada daşıyır. Bakı şəhərində bu funksiyanı Avropanın ən müasir zavodlarından biri hesab edilən Bakı Bərk Məşət Tullantılarının yandırılması zavodu oynayır. Bakı Bərk Məşət Tullantılarının yandırılması zavodu Şərqi Avropa və MDB məkanında bu tipli ən iri müəssisədir. Bu müəssisə tullantıların yandırılmasından enerji istehsal edir və tullantıların böyük bir həcminin zərərsizləşdirilməsi prosesi bu müəssisədə həyata keçirilir. Bakı şəhərində il ərzində 800 min tona qədər bərk məişət tullantısı əmələ gəlir və bu tullantıların da 500 min tona qədəri demək olar ki, bu zavodda zərərsizləşdirilə bilər. Daxil olan tullantını dərhal yandırmaq olmaz. Buna görə zavodda yeni və köhnə tullantılar anlayışı mövcuddur. Qəbul olunan tullantılar xüsusi drenaj sistemi vasitəsilə qurudularaq sobaya ötürülməsi üçün hazırlanır. İlk addım qəbul etdiyimiz tullantıları bunkerə toplamaqdır. Sonra tullantılar hissə isə kran vasitəsilə sobaya ötürülür və burada 850 dərəcədə yandırılır. Tullantıları alışdırmaq üçün təbii qazdan istifadə olunsa da, növbəti mərhələdə tullantılar zəncirvari prinsip əsasında müdaxilə edilmədən daxili enerji hesabına yanır. Zavod hər birinin yandırma gücü 250 min ton olan 2 Martin tipli sobadan ibarətdir. Bu sobalar il ərzində 500 min tona dək tullantı yandırmaq gücündədir. Hər bir sobanın divarlarından su boruları keçir. Yanma zamanı borulardan axan su buxar halına dək qızdırılıb, elektrik turbini hərəkətə gətirir. Nəticədə tullantılar elektrik enerjisinə çevrilir. Bu zavodda il ərzində 200 milyon kilovat saata qədər elektrik enerjisi istehsal olunur və bu da 100 min ev təsərrüfatını elektrik enerjisindən təmin edə bilər. Nəzərə alsaq ki, burada istehsal olunan enerjinin ümumi şəbəkəyə ötürülməsi ümumilikdə ölkə enerjisinin 1%-ni verirsə, bu heç də az bir rəqəm deyil. Tullantıların yanması nəticəsində çoxsaylı zərərli maddələr yaranır. Həmin emissiyanın havaya buraxılmaması üçün zavod ən müasir texnologiyalara əsaslanan filtrlər sistemi ilə təchiz edilib. Filtrlərdən süzülən tüstünün tərkibi bir daha yoxlanılaraq, zərərli maddələr olmadığı təqdirdə hava borusuna ötürülür. Zavod Avropa İttifaqının ən sərt ekoloji normaları tələblərinə cavab verdiyi üçün zavodda atmosferə buraxılan qazların həcmi artdıqda avtomatlaşdırılmış bir sistem fəaliyyət göstərdiyi üçün zavod fəaliyyətini dayandırır. Yandıqdan sonra tullantılar iki fraksiyaya ayrılır: uçan kül və dip külü. Uçan külün tərkibində tullantılardan ayrılan zərərli maddələr olduğu üçün bu fraksiyaya xüsusi poligonlarda bastırılır. Dip külü isə ilk növbədə maqnit separatorundan keçərək daxilindəki metal qalıqlar ayrılıb təkrar emala göndərilir. Yerdə qalan hissə isə yolların çəkilməsində amortizasiya qatı kimi istifadə olunur. Termal utilizasiya nəticəsində tullantıların həcmi 10 dəfəyə dək azaldılıb. Əgər yandırılma prosesi baş verməsəydi, tullantıların həcmi azalmazdı və nəticə etibarı ilə Balaxanı Bərk Məşət tullantılarının bastırılması, zərərsizləşdirilməsi poligonunu biz tez bir zamanda artıq istifadəsini dayandırmış olardıq. Tam avtomatlaşdırılmış və fasiləsiz işləyən zavodda 9 il ərzində 4 milyon tondan çox tullantıların zərərsizləşdirilməsi nəticəsində 1 milyon 587 min megavat saat elektrik enerjisi istehsal edilib.